أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم And olsun səhərə, and olsun sakitləşən gecəyə, Rəbbin nə səni tərk etmişdi, nə də sənə acığı tutmuşdu. Həqiqətən, ahirət sənə dünya həyatından daha xeyirlidir. Şübhəsiz ki, Rəbbin sənə nemət bəxş edəcək, sən də razı qalacaqsan. Məyər O, səni yetim çağında qoruyub sığınacaq vermədimi? Səni çaşqın olduğun halda doğru yola yönətmədimi? Kasıb olduğun zaman səni varlandırmadımı? Elə isə yetimə xor baxma. Səndən kömək diləyəni qovma və Rəbbinin nemətindən danışır.